Ekspert Ərşad Hüseynov bildirdi ki, işlənmiş qazı yalnız qaz analizatoru ilə yoxladıqdan sonra müəyyən etmək mümkündür. Belə avtomobillərin duracağa aparılmasına gəlincə isə, ekspertin sözlərinə görə inzibati xətalar məcəlləsində avtomobilin hansı hallarda mühafizə olunan duracağa aparılması ilə bağlı konkret bəndlər var. Katalitik tənzimləyicinin olmamasına görə avtomobilin duracağa aparılması bu bəndlər arasında yoxdur. Sürücüyə izah olunur ki, gedin bunu aradan qaldırın, çünki bu ekoloji cəhətdən təhlükəlidir, ətraf mühiti çirkləndirir və s. Buna görə, yəni mühərrikdəki belə nasazlıqlara görə nəqliyyat vasitəsinin mühafizə olunan duracağa yerləşdirilməsi qanunvericiliyi nəzərdə tutulmur. İnzibati xətalar məcəlləsinin 97-ci maddəsində, 96-cı maddəsində nəqliyyat vasitəsinin mühafizə olunan duracağa yerləşdirilməsinin konkret əsasları var. Həmin əsaslar sırasında hansısa texniki nasazlığın olması göstərilmir. Ərşad Hüseynovun sözlərinə görə, nəqliyyat vasitələrinin sürücüləri tərəfindən nəqliyyat vasitələrinin texniki vəziyyətinə dair tələblərin pozulması əlavə avadanlıq quraşdırmaq və ya dəyişdirməklə həyata keçirilir. Katalitik tənzimləyicinin olmaması isə konstruksiya dəyişikliyi sayılmır. Mühərrikə işlənmiş qazların tərkibini yoxladıqda, həmin işlənmiş qazların tərkibini normativdən kənara çıxarsa, onda onun cərməsi 50 manat ola bilər və yerləşmişən sürücü aradan qaldıra bilmir. Deməli, siz nə var ki, onu oradan qaldırasın? Ondan ötürü yaxşı belə ixtisaslaşmış servisə gedilməlidir. Avtomobilin əgər katalitik nehtiraslaşdırıcı tapılmalıdır, qoyulmalıdır yerinə. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Əsədov isə Xəzər Xəbərə bildirdi ki, nəqliyyat vasitələrində katalizatorların olmaması ətraf mühitə atılan zəhərli qazların miqdarını və mühərrikin səs gücünü artırır. Bu isə inzibati xəta tərkibi yaradır. Bu tipli avtomobillərin istismarı yol verilməzdir. Elmin Bayramlı, Namiq Hüseyev, Rüstəm İbadov, Xəzər Xəbər.